Azərbaycan Milli Konservatoriyasının muğam kafedrasının müdiri, xalq artisti Arif Babayev növbəti dəfə Türkiyəyə müalicəyə gedib. Bu barədə Oxu Aza xalq artisti Mənsum İbrahimov məlumat verib. Onun sözlərinə görə xalq artisti dünən növbəti dəfə müayinə olunmaq üçün xəstəxanaya yerləşdirilib. Hazırda Arif Babayevin vəziyyəti yaxşıdır. Səhhətində hər hansı problem yoxdur. Xalq artistinin həkimi Türkiyədə olduğu üçün tez-tez ora müayinələrə və fizioterapiyaya gedir. Qeyd edək ki, 81 yaşlı Arif Babayev Türkiyədəki xəstəxanalarından birində ayağından əməliyyat olunub.